Ağlıma gəldi ki, mən deyiləm. Mən orada qalmışam. Oralar məndə. Ömür də bölünüb ağa qaraya, ağlar uzaqlarda, qaralar məndə. Heç mənlik deyilmiş bu yol, bu yöntəm. Hər kervan dalınca uluyan itəm, biraz da qürbətəm, biraz da vətən. Haralar var imiş, haralar məndə. Dərdə diz basmaqdan dizlərim yara, İzmə düşürəm, izlərim yara. Ayağım, ürəyim, gözlərim yara. Yeriyir, yüyürür, yaralar məndə.